Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Qətlə yetirilən sabiq baş həkimin görüntüsü xəbər verdiyimiz kimi, Salyan rayon mərkəzi xəstəxanasının poliklinika şöbəsinin sabiq baş həkimi İsrafil Məmmədov və 1963-cü il təvəllüdlü həyat yoldaşı Məmmədova Münəvvər Rıza qızı yaşadığı evdə qətlə yetirilib. Günün xəbərləri Qaynar Infoya istinadən xəbər verir ki, 3 il əvvəl təqaüdə çıxan sabiq baş həkim yaşadığı rayonda kənd təsərrüfatı fəaliyyəti ilə məşğul olub. Yaşadığı Kərimbəyli kəndində istixana parnik biznesi var imiş.